Dəyərli dostlar, Xırdalan şəhərinin mərkəzində, Köhnə bazarın qarşısında, Grand Marketin arxasında Kristal bir yaşayış kompleksinə də çox yaxındır bir həyət evimiz satışa çıxıb. Ümumi 3 sotda tikilən şəxsi tikilidir. Dəyərli dostlar, 4 otaqlıdır, əziz dostlar. 4 otaqlı həyət evi. 4 tərəfi cüt daşla inşa olunub, bütün pəncərələri öz həyətinə açılır. Elə təkcə qonaq otağının ölçüsü 28 kvadrat metr təşkil edir. Bəzi əşyalı satılır. Bu otaqda kondisioner var. Həyətini də çəkib təqdim edəcəm. Əsl həyət evidir, əziz dostlar. Burada gördüyünüz kimi yataq otaqlarından biri. Valideyn yataq otağıdır. Pəncərələrin bütün qarşısı açıqdır, əziz dostlar. Dəmir barmaqlarla əhatə olunub. Dəhliz hissədən başlayıram çəkisə. Bütün otaqların qapısı dəhlizə açılır. Burada böyük yataq otağıdır, əziz dostlar. Çox səliqəli evdir. Evin isitmə sistemi kombidir. İki kondisioneri mövcuddur, əziz dostlar. Özünə şəxsi ev axtaranlar, ən əsası da kupçalıdır. Küçəsi asfaltdır. Geniş də həyəti var. Bir neçə avtomobil daxil ola bilər. Burada digər yataq otağı 3 otaqdan 3 yataq otağından və bir qonaq otağından ibarətdir. Ümumilikdə 4 otaqlıdır. Təmirə ehtiyac yoxdur. Köç yaşa gözəl bir həyət evidir. Özünə şəxsi tikili bir həyət evi axtaranlar, bu da çöl qapıdan giriş hissəsi, belə bir dəhliz hissəsi də var. Əziz dostlar, sağ tərəfdən mətbəxi yerləşir. Şəxsi tikilidir, bir daha qeyd edirəm. Dörd tərəfi cüt daşla inşa olunub, kürsülü. Əla yerdə yerləşir. Yerləşmə yerinə nəzərə alsaq, ərazi olaraq həyət evlərinin ən yaxşı yerləşdiyi ərazidir, əziz dostlar. Sanitar qovşağının genişliyi ilə görünür ki, bu şəxsi tikili evdir. Ayrı-ayrılıqdadır sanitar və sanuzellər. Keçək həyətyanı sahəsini çəkim təqdim edim. Bütün pəncərələri öz həyətinə baxır, əziz dostlar. Dəyərli dostlar, 3 sotun içində inşa olunub. Cüt daşla inşa olunub. Kürsülüdür, bir 4-5 daş kürsülüdür, əziz dostlar. Görürsünüz buradan da fundamenti, zirzəmi hissəsi, qupquru ərazidir bura. Hündür və quru ərazi. Burada qətiyyən nəmişlik yoxdur, əziz dostlar. Evin bütün yanına keçmək olur. Rahatlıqla bir 3-4 avtomobil daxil ola bilir. Oturub dincəlməyə də əladır. Ərazi olaraq çox elit yerdir. Həyət evlərinin yerləşdiyi bir yer. Yaxşı da qiymət təyin olunub. Demək olar ki, torpaq qiymətinə satışa çıxıb. Əziz dostlar, üstü də paket krişadır, əziz dostlar. Düz deyil, yəni yeni paket krişadır. Qiymət açıqlama bölməsində qeyd olunacaq. Nömrəmiz profildə də qeyd olunub. Ətraflı nömrə əlaqə saxlayın. Real müştəri və baxış keçirdikdən sonra qiymətdə endirim nəzərdə tutulub. Bugünlük bu qədər. Bizi izləmədə qalın, kanalımıza abunə olmağı unutmayın.